her büyük regional görüş yeni dünyada gelen trendler, yenilikler vesaire hakkında ürüncü müzakereler olur da ona sebep olur. Geri dediğiniz kimi çok önemli, birincisi struktural bazı kararlar olacak. Bu yeni prezidentin seçilmesi, Şurada Şurası'nın üzerinden bazılarının seçilmesi ve yeni rehber geldikte tabii ki yeni hedeflerle gelir. Yani kandidat olan prezidentlerin heresinin öz belə deyək də seçimə girdikleri bir ajandası, bir strategiyası var. Əminəm ki, seçimdən sonra artık bəzi o istiqamətlər müzakirə olunacaq. Eyni zamanda da büyük bir belə deyək də Badminton Federasiyası, Avropa Federasiyası bir ailədir. Bu ailədə güclü federasiyalar var, biraz daha zəif olanlar var. Bunlar arasındaki əlaqələrin daha yaxşı necə qurulabiləcəyi, regional akademiyaların yaradılması haqqındakı bəzi məsələlər müzakirə olunur. Eyni zamanda koordinasiyanın və gələcək Avropa Badminton Konfederasiyasının dünya beynəlxalq badminton ailəsindəki rolu əsasən müzakirə olunacaq. Bu kimi qərarlar təbii ki, çox əhəmiyyətlidir, çünki mayda da Malayziyada Dünya Badminton Federasiyasının yığıncağı var, orada bütün dünyadan həm federasiyalar, həm də eyni zamanda Avropa Badminton Avropa Konfederasiyasının təmsilciliyi olacaq. Dolayısıyla buradaki keçirilən müzakirələr həmin o görüşdə də çox böyük əhəmiyyət kəsb edəcək. Təşəkkür edirəm. Ben qeyd etdiyim 600 nəfər əslində peşəkar olaraq hal-hazırda badminton oynayan oyunçulardır. Bunların hamısı bizim komandatı da izmizdə var. Hər birisini artık bilirik, harbi oyunlar edəcək. Bunların demək olar ki, əksəriyyəti 15 yaşından aşağı uşaqlar. Əksəriyyəti bir qismi 15-dən 18 arasında olan uşaqlardır. Çok az qismi də artıq 20-dən yuxarı olanlar. Bir də təbii ki, böyük bir həvəskar kitləsi var. Bu da çox ciddi bir kitlədir. Onlar, mən deyəm, onların sayısı daha çoxdur. Onları artık yavaş yavaş da bazı əlavə etməyə başlayırıq. Ancaq yəni həvəskar olaraq oynayanlar deyərdim ki, bəlkə bunun iki qatı olacaq. Çünki onlar ya keçmişdə oynayır, yəni indi başqa işlərlə məşğul olduq, arada vaxt tapıb gedib oynamağa başlayırlar. Bilirsiniz, ən böyük vacib məsələlərdən biri bunun düzgün olaraq təşkilatlanmasıdır. Yəni badminton olaraq hər şeyi federasiyadan gözləmək də biraz... Biz ona görə təşviq edirik ki, klublar yaratsın. Yəni bir insan varsa və bir məşqçi varsa, artıq demək olar ki, sizin oynayacaq yeriniz varsa, bu klub üçün kifayətdir. Ona görə biz çalışırıq ki, bu klubların yaranması ilə xüsusilə də Badminton Avropa Konfederasiyası ilə olan MOU-muzda da biz bunu qeyd etmişik ki, bu ilin axırına qədər 8 dənə klubun açılması nəzərdə tutulmuşdur. Və bu klublar nə qədər çox açılsa, o qədər çox insan sizin idman növü ilə məşğul olmağa fürsəti olacaq. Öz uşağını gedib yazdırmağa fürsəti olacaq. Bilirsiniz də, Azərbaycanda misal üçün gimnastika 10 il öncə hansı səviyyədədir, bugün hansı səviyyədədir. Hər kəs öz övladını götürüb ən yaxın yerdə gimnastikaya yazdıra bilir, çünki elə bir yer var. Biz çalışırıq ki, indi eyni şəkildə badminton üçün eləyək. Artıq ictimaiyyətdə, hər yerdə, yaxın bir ərazidə badmintonla məşğul olan bir yer olsun. Bunu da klublar vasitəsilə. İkinci sualımıza gəldikdə iclasda və müsümünki iclasda biz Azərbaycan Federasiyasının bir namizədi yoxdur, amma gələcəkdəki seçkilərdə olacaqdır. Yəni, hər bir tədbirin bir səssi sorumlusu gəlir. Birincisi, cəmiyyətdə badminton oyunu haqqında malifəndirmək, xüsusilə cavab yoxdur. Bizim nəsildə, bizim vaxtlarında badminton demək olar ki, hər bir məktəbdə oynanırdı, hər yerdə oynanırdı.
bunu yeniden canlandırmak lazım. Onun için de tabii ki can nesle, yani biz çata ve onlara badmintonun ne kadar önemli olduğunu diye perspektifler hakkında konuşalım. Yani her bir keşirilen tedbir Azerbaycan için daha regional, daha beynalxalq tedbirden keşirilmesi için bir fırsat hazır. Yani bu cür tedbirin burada keşirilmesi birincisi imkan verir ki o ülkelerden qonaqlar gelip sizin birincisi ölkənizi tanısınlar. İkincisi bu idmanla özünün potensialını görsünler. Eyni zamanda da bir şəbəkə var. Yani o mənadaki badminton ailəsində herkes birbirini tanıyır, tanış olur vs. Ve bu yeni imkanlara imkanlar yaradır bizim için. Yani biz geçen Mart'ta geçirilen badminton federasyonu Avrupa Karmakarası Kongresi'nden sonra birçok yeni lahirlere imza atmış. Yani bizim idmançılarımız Avrupa'nın birçok yerinde klublara gidip müddetlik tedbirlerde iştirak edip hemen o görüşlerde o tanışıklıklarla yaratılıyor. Yani biz diğer federasyon rehberlerini tanıyoruz. Emektaşlık yaradır, deyirik ki bizim oyuncularımız var, size gelip siz de bilgiyle bilir miyim? Ona bilgiler verir, onu bak. Yani bu ister istemez sizin de inşaatınıza tekan verir. Ona göre bu cür tedbirlerin her zaman geçirilmesi, yani yetkili iki taraflıdır bu. Siz de bir şey öğrenirsiniz, karşı taraflarında gelen bulanlar da sizin aklınızda birçok şey öğrenir.